Əziz Prime Music izləyiciləri. Biz Xaçmaz rayonunun açıq sahələrindən birindəyik. Bura gəlmə səbəbimiz də var, çünki müştərimiz Toğrul Novruzov iş başındaydı. Torpağın diskləmə prosesini həyata keçirdi bizim Zoomline traktoru ilə. Gəlmişik elə öz fikirlərini soruşaq iş başında, görək necə işləyir. Onun üçün bizim traktor nə dərəcədə əhəmiyyətlidir, məhsuldardır, elə özündən fikirlərini soruşaq. Salam Toğrul bəy. Xoş gördük sizi. Olar sizi bir dəqiqə. Nə edirsiniz burada? Yer diskilirəm, yeri hazırlayıram taxıl üçün. Biz gəldik, gördük siz iş başındasınız. Hə, Dedik bir istəyirəm. fikirlərinizi soruşaq ki, necədir bizim traktor? Qəşəng gözəl texnikadır həqiqətən də. Yaxşıdır. Səsi, küyü yoxdur. Mən razıyam. İnşallah gələcəkdə istəyirəm 160 Zoomlion. Aha, 16 Götürüm, 04. 16.04 götürüm. Sizin texnika hazırda hansıdır? 904. 900 Bəli, texnikadır. 904-dür. Bunu hansı sahələrdə işlədirsiniz? Bunu universal traktordur. Aha. Badiskidə, şumda, malada, səpində, bağda, Nə gözəl. ot biçmə hər şey üçün yarayır. Ha, Gözəl İstənilən texnikadır. aqreqatla da işlədə bilirsiniz. Hər değil bir mi? rahatlıqla Aha. onu işlədir. Əla. Diskidir 1 ton 650 kilo. Aha. Rahatlıqla dartır. 4 korpus 14-lüyü rahatlıqla dartır. Çox qəşəngdir. Bəs digər texnikalarımızdan necə maraqlanmısınız digər növləri ilə yoxsa? Digər texnika 160-la maraqlanmışam. Aha. Qəşəng texnikadır. Sürmüşəm. Hə, əla, nə gözəl, aha. Xaçmazda. Gözəldir. Həqiqətən gözəl. inşallah gələcəkdə götürmək istəyirəm. Əla. Əgər razı olsanız mən də sizdən iş prosesini Hə, buyurun, izləmək problem istəyərdim. Gəl. Ümumiyyətlə neçə müddətdir işlədirsiniz texnikamızı? Bu hardasa bir 15-20 gün almışam. Aha, yeni almışsınız deməli. Hə, yeni almışam. Aha. Yəni yaxşıdır. 15 gündə bir mənfi xüsusiyyətini görmüsünüz yoxsa? Yox, mənfi heç bir yox, nə var, müsbət. Bəs Rahatlığı rahatlığı da, necədir? rahatlığı çox gözəldir. Çox rahatdır. Skorusları tam yerindədir həqiqətən də. Yəni yorulmur da adam. Bir var, elə texnika var ki, yorulur, yorur adamı. Ancaq bu texnika həqiqətən də Ümumiyyətlə bizim Zoomlion istehsalçıları həmişə operatorun rahatlığını düşünüblər. Ona görə də səssiz kabinə düzəldiblər ki, baxın elə Toğrul bəy kimi müştərilərimiz, operatorlarımız uzun müddət rahatlıqla iş şəraiti görürlər və yorulmurlar. Bəli, bəli, çox rahatdır. Mən razıyam. Əla texnikadır. Müştəri, bütün, yəni kim texnika almaq istəyirsə, məsləhət görərdim ki, Zoomlion götürsün. Öz tanışlarınıza da tövsiyə eləmisiniz deyəsən. Bəli, bəli, Çünki bizim Toğrul bəyin tanışları da bizim müştərilərdir. Biz Bəli. onlarla da danışacağıq, fikirlərini öyrənəcəyik. İnşallah. Toğrul bəy, həmişə məhsullarınız bol olsun, işləriniz avan olsun. Bizə də ancaq xeyirli olsun demək düşər. Çox sağ olun, təşəkkür Sağ olun, edirəm. təşəkkür edirəm.